Hamını salamlayıram, xoş gördük. Mən həmişə məndən ata haqqında nəsə istəyirdilər yazım. Ata haqqında, ana haqqında çox yazmışam. Bir də ata haqqında yazdım. Qəzəldir. Atasız insana sən bax, özü hətta atadır. Verəcək övladına yetərli fayda atadır. Atanın qədrini bilsən, ona hörmətlə yanaş, ana cənnət, ata ruzi. Budur qayda, atadır. Ata var, övladını pulla qudurdur, yaşadır. Varlığı pulla olur, bax, özü ayda atadır. Var ata cənnətə layiqdir anayla yanaşı. Cənnətin ətri gələn barmaqla say da atadır. Atalardan törənib igid mərd oğullarımız, torpağın uğrunda var şəhid çox sayda atadır. Ey cavan şir, atanın varlığı bəsdir bəşərə, Tanrı bəxş eylədiyi övlada payda atadır. Tanrı bəxş eylədiyi övlada payda atadır. Bir dənə də sözə aid şeir yazmışam, onu da diqqətinizə çatdırım inşallah. Sözlə sözə üstün gəl, söz söylə ki düzgün gəl. Bir kəlmə sözün varsa, ondan da əl üzdün gəl. Gəl sözləri düz sadə, qaldır neçə cür badə, sözlər səni incitsə, incitməsən nə badə. Ol sözlərin ustadı, sözlər sənə fədadır, söz söylə düşündürsün, qoy desinlər dəryadır. Ey söz deyən insanlar, keçdi getdi dövranlar, sən sözləri düzgün de, yəqin ki tez anlarlar. Sanki sözlə gəlir təb, bax budur əsas mətləb, sən sözlərə hörmət et, qoy inciməsin bir qəlb. Söz qılıncdan betərdir, söz var gəldi gedərdi, kim ki söz anlamırsa, yəqin ki qəm kədərdir. Qəm qüssədən uzaq ol, qoy sözlərin olsun bol. Bir gün sözü anlarsan, yəqin vuracaqsan qol. Mən Cavanşirdə söz var, söz söyləyirəm aşkar. Bir kəlmə yalan sözdən olmaz sənə heç vaxt yar. Bir kəlmə yalan sözdən olmaz sənə heç vaxt yar. Çox sağ olun, Allah razı olsun.